Bugün Başprokurorluğun önündə etiraz edən Ayven Şahmuradov bildirir ki, Qusar rayon polis idarəsi tərəfindən ona Azərbaycan Respublikasının cinayət məcəlləsinin 178.4.3-cü maddəsi ilə cinayət işi açılıb. 4 ay təchizxanada saxlanılan vətəndaş Sumqayıt Şəhər Apellyasiya Məhkəməsinin qərarı ilə bəraət hökmü verilərək azadlığa buraxılıb. Bir müddətdən keçdikdən sonra Qusar rayon polis bölməsi müstəndiqi İtxan Kişiyev tərəfindən yenidən dələduzluqla ittiham olunaraq cinayət işi açılıb. Buna etiraz edən vətəndaş Başprokurorun önündə intihara cəhd etmək istədi. Ətraflı video müraciətdə. Mən Şamradov Ayvən Qəhriman oğlu, Qusar rayonu Qoxorba kəndindənəm. Mən fermer fəaliyyətindən məşğul olmuşam. Yəni mənim mal simental 60 baş mal fermalar olub. Sonra intensiv bağdan məşğul olmuşam. Yəni mənim göz açmağa qoymur. Yəni mənə orada böhtən atıb 178.4-nə cinayət iş açılıb. Yəni prokuror Əlxan. Yəni böhtən atı mən eşitmişəm ki, dələduzluqla. Onlar deyir ki, qaroçi, sən burada misal üçün yəni yaşamağa qoymayacaq. Yəni orada misal üçün deyir ki, nətə deyək də, yəni 50.000 eşitmişəm ki, 50.000 manat pul alıb prokuror. Mənə cinayət iş başlayıb. Yəni qoruma işidir. Yəni qoruma iş olmasaydı, sağ yəni haqq ədalət qərar verdi Sumqayıt apellyasiya. Rus mən həmiş fermer işində məşğul olmuşam uşaq vaxtından. Yəni mən Qusar rayonunda, yəni Akiyadan misal üçün, yəni nə tərdik göstərək sizə, yəni tərəfnaməmələr var. Var bu. Bax. Bu nədir? Şeydən fermer sənədi. Mən problem odur ki, indi də böhtanlar atır ki mənə, böhtanlar atır ki. Bax bu məndən yaşadan qızdır. Məndən bir yerdə bax, bu müstəntiqdir, göz açmağı qoymur. Birinci deyir ki, müstəntiqdir. Deyir ki, sən birinci dəfə mən bəraət verdi, deyir ki, yenə deyir ki, sən tutacaq biz, deyir. Başqa adamlar getirib mənim üzünə duzdurub, məndən yaşayan qız getirib mənim üzünə duzdurub, onun xalası oğlu böhtan atır, onlar məni iş adından, qızın xalası oğlu məndə pullar alıb 21.000 manat, 14.000 manat. 780.000 pul mən vermişəm. Yəni heç nə. Nə üçün vermisiniz onu? Buya şərik biznes qoymağa üçün, şərik biznes qoymağa üçün. Yəni heç nə də qazata yetirə bilmədi, işə bəraət verdi. Bu bəraətdən sonra da başqa adamlar, polislər gətirib məni üzünə duzdurur. Mənim köhnə işçim olub, məndən yəni qrajdanski niqahda olan Flora Kerimova qızı, onun xalası oğlu mənim üzünə duzdurur ki, bu ay mən onlara borcludur 18.000 manat. Ancaq məndə hər şey fakt var burada. Fakt nə var ki, onlar məndən pul alıb MTN-i adına, kimisə adına, polisin adına məndən pullar alıb, həmin adamlar pullar yiyib. Həmin adamların şikilləri də məndə var hal-hazırda. Bu adamlar duzdurub, bunu bu adam və... Bu qızla qeyri-rəsmi yaşamışsınız, hə? Bu qızla yaşamışam, bunun xalası oğlu. Sizə qarşı dələduzluq eləyir. Məşkil, bir də bu oğlan. Bu oğlan mənə qarşı dələduzluq eləyir. Elşen. O da Qusarda yaşayır. Xudabda. Xudabda yaşayır. Bəli, ha. İndi də mənim MTN adından, zatın adından məndən pullar alıb, indi də deyir ki, polisinə, Qusar polisindən, müstəntiqindən oturur orada, yiyir, içir və deyir ki, səni otuzduracaq mənə belə sözləyir, deyir. Göz açmağı qoymur. Bir dənə bəraət aldı, təzə bir dənə cinayət çatır. Bəli, bəraət aldı. İndi dələduzluq da, yəni bu ya 178-nə açıb cinayət işi, yəni hal-hazırda şahid qismdə gedir. Yəni sən ona deyir ki, səni tutacaq da, bu mən rayonda işləməyi qoymur. Mən fermer olmuşam, mən rayonda işləyirəm. Mənim 15-20 dənə işçim olub, 5 dənə aləm olub, mən işləməyi qoymur orada. Mən işləmək deyir ki, sən burada işləməyi qoymayacaq, deyir Qusar rayonda. Sənə cinayət, yenə deyir ki, sən bir təyir iliştirəcək tutacaq, deyir. Xeyr, subaydır. Xeyr, belə. Yəni, mənim əlində hamısı kürək yiyib. Deyir ki, Qusar Ümid adına şəxs müstəntiq və Qusar rayonu prokuror deyir ki, sən Seravunu eləşdirib tutacaq, deyir. Tutduracaq, deyir. O adam deyir. Olar, deyir. Ha, mən kətdən deyir ki, adamlar yığır, şahidlər yığır. İşitmişəm kətdən, deyir ki, gel onu üzünə dur, deyir. O hadisə ki, Sumqayıt rayon məhkəməsinin verdiyi qərardan, Suafirətlə məhkəməsinin verdiyi qərardan sonra, müddət sonra sizə yenidən bir cinayət işi açdı. 5 aydır. 5 ay, 5. Bəli, bəraətdən sonra. Neçənci hansı maddə ilə? Hal-hazırda.
178. Neçen ne? 178 neçen ne? 2'di desin. 1-2'di, 1-2'di. Siz ha. Buna gelmekte meksediniz. Ben üzünü intihar etmek istedim. Daha benim anam, atam şeyde... İntihar yol değil akı. İntihar yol değil akı. Ben yaşamak koymuyor orada. Ben yaşamak koymuyor orada. Ben baş kameramenimle görüşmek istedim. Ben orada yaşamak koymuyor. Ne orada? İntihar edeceğim. Benim atam... Yani böyle bir gün atam evi de çıkartıp benim yani elimden evde kalmış, ülkelerinde olmuşam. Cemaat'a kireyim vermişim. Hemen kız çıkardım. Hemen kızı, halası, oğlanı zaten hamısı. Benim işte ne resmi senet birimiz için çıkardım. Benim evi zaten de hamısı elimde. Ben hiç mi kaldım? Ben fermalar da kaldım. Ben bak kızım cemaat'a kaldım. Vatandaş ilk defa gelmişsen benzinle yakınır. Böyle ihtiyacı yoktur. Gelin kabul edeceğiz. Siz hiç uçaklamayın. Gidin gidin kabul edeceğiz. Gidin gidin kabul edeceğiz.